Gəncədə abad məhəllələr yaradılır. Sakinlərin istirahətini təmin eləmək üçün ilin sonuna dək 6 nümunəvi həyətin salınması planlaşdırılır. Şəhərin müxtəlif istiqamətlərində çox mərtəbəli binaların qarşısında yaradılacaq belə ərazilərdə bütün yaş kateqoriyasından olanlar nəzərə alınacaq. Gecə işıqlanması yoxdur. Gecələr hər yer qaranlıq olur. Uşaqlar üçün oynamağa heç bir şey yoxdur. Təqaüdçülər üçün oturmağa, qoca adamlar da, yaşlı adamlar da, bir skameykalar yoxdur. Şah İsmayıl Xətai prospekti bina 101, eləcə də onun ətrafında digər 5 çox mərtəbəli yaşayış binasının sakinləri illərdir belə vəziyyətlə barışmaq məcburiyyətindədirlər. Nə böyüklərin istirahəti üçün şərait var, nə də uşaqların əyləncəsi üçün. Yaşlı adamlar da çöldən gəlir, yorunu, sumka gətirirlər. Bir istirahət eləməyə, heç olmasa 5 dəqiqə bloku pləkən qalxanatan bir dənə stol yoxdur. Bu stol olmalıdırmı? Bir dənə uşaqlar oynama əyləncə yeri olmalıdırmı? Yoxdur. İşıq yoxdur. Asfaltımız pisdir. Uşaq çıxır, yıxılır, daşlıqdır. Ancaq ilin sonuna kimi vəziyyət nisbətən düzəlməlidir. Ən azından Kəpəz rayon ərazisində 3-cü mikrorayonda yerləşən 6 binada yaşayan 270 ailə üçün. Ərazidə salınan abad məhəllədə futbol, basketbol və həndbol meydançaları yenidən təmir edilir. Həmçinin skamyalar quraşdırılır, gecə işıqlandırma dirəkləri bastırılır. Ərazidəki xeyir şər mağarı da yenilənmə işlərindən geri qalmır. Körpə uşaqlar üçün atraksiyon quraşdırılır, hansı ki, müasir atraksiyondur. Burada körpə balalarının asudə vaxtlarının keçməsi üçün hər bir şərait yaradılacaqdır. Cavan gənclər üçün isə idman meydançası, hansı ki, mövcud idman meydançası tamamilə demək olar ki, bərpa olunub, təmirdən çıxır. Bundan əlavə yaşlı sakinlərimiz üçün asudə vaxtlarının rahat keçilməsi üçün oturacaqlar quraşdırılmışdır. Məhəllənin təmiz saxlanması məqsədi ilə bu binaların demək olar ki, qarşısında məişət tullantıları üçün kutular quraşdırılacaqdır. İlin axırına kimi bir neçə məhəllədə belə nümunəvi abad məhəllənin yaradılması nəzərdə tutulmuşdur. İşlər şəhərin müxtəlif ərazilərində də aparılır. Ümumilikdə 7000-ə yaxın şəhər sakini yaradılan imkanlardan faydalana biləcək. Gəncə şəhərində bir neçə ərazilərdə artıq abad məhəllələrin yaradılmasına başlanmışdır. Və bu il sonuna qədər Gəncə şəhərində artıq 6 belə məhəllənin tam abadlaşdırılıb, sakinlərin istifadəsinə verilməsi nəzərdə tutulur. İstirahət, idman və əyləncə ilə yanaşı sakinlər üçün yaşıllıqlar da salınacaq. Yeni ağaclar və gül kolları əkiləcək. Elnur Vahidoğlu, Seymur Əlizadə, Gəncə.